Prezident İlham Əliyev bugün Türkiyənin Baykar şirkətinin texniki direktoru Selcuk Bayraktarı və Aselsan şirkətinin idarə heyətinin rəhbəri və baş direktoru Haluk Görgünü qəbul edib. Selcuk Bayraktar Türkiye Prezidenti Recep Tayyip Erdoğan'ın salamlarını devletimizin başçısına çatdırdı. O, Prezident İlham Əliyevi vətən müharibəsindəki qələbə münasibətiyle təbrik etdi. Şəhidlərimizin xatirəsini andı. Recep Tayyip Erdoğan'ın salamlarına göre teşekkürünü bildiren Prezident İlham Əliyev onun da salamlarını Türkiye Prezidentine çatdırmağı xahiş etdi. Devletimizin başçısı vətən müharibəsi zamanı Türkiye Prezidenti Recep Tayyip Erdoğan'ın ve Türkiye xalqının Azerbaycan'a desteğini xüsusi vurguladı. Prezident İlham Əliyev Türk Dilli Dövlətlərinin Əməkdaşlıq Şurasının martın 31-də keçirilən zirvə görüşündə Türkiye Prezidentinin Azerbaycan'ı bir daha bu qələbə münasibətiyle təbrik etməsini yüksək qiymətləndirdi. Türkiye'nin müdafiə sənayesinin elde ettiği nailiyyətlərə toxunan Prezident İlham Əliyev Selcuk Bayraktarın bu uğurların önündə getdiyini vurguladı. Baykar şirkətinin istehsal etdiyi məhsulların torpaqlarımızın azad edilməsi zamanı düşmən texnikasının məhv edilməsindəki rolunu qeyd etdi. Dövlətimizin başçısı Azərbaycanla Türkiyə arasında qardaşlıq əlaqələrinin gücləndirilməsinə, əməkdaşlığın inkişafına, Azərbaycan Respublikasının ərazi bütövlüyünün və suverenliyinin təmin olunması istiqamətindəki haqq işinə verdiyi tövbiyə görə Selcuk Bayraktarın Qarabağ ordeni ilə təltif edildiyini bildirdi və ordeni Selcuk Bayraktara təqdim etdi. Gerçekten büyük bir onur ve şereftir. Sonda Selcuk Bayraktar bu yüksek mükafata göre Prezident İlham Əliyevə teşekkürünü bildirdi.